Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Türklər qəsəbəsində pa faktu 9, sənəddə 8 sot, bir böyük salı, eyni zamanda 3 otağı olan bax belə bir həyət evi satılır. Qiyməti 80 min manatdır. Qiymətində mən bildiyimə görə mütləq razılaşma olmalıdır. Hal-hazırda qapıdan giriş hissəsini görürsünüz. Bax bu otaq 4-ün 5-ədir. Bu həmin dediyim otaqlara aidiyyəti yoxdur. İndi isə zalını görmək mümkündür. Zalı 5-in 8-ədir. Həqiqətən böyükdür. Sənədi çıxarışdır. Həyət evinin tikildiyi ilə görə ipoteka yararlıdır. Yəni 2008-ci ildə tikilib. Bura isə deməli otaqlardan biridir. Dediyim kimi iki otaq böyükdür. Yəni hardasa 5-in 4-ün 6-yadır. Bax yenidən deməli otaqlardan birini göstərirəm. Kürsülüdür. 2 qat kubiklə hörülüb. Bura isə deməli ikinci otaqdır. İkinci otaqda 4-ün 6-yadır. Qiyməti 80 min manatdır. Bax bu konkretli alıcı üçün bax bu qiymətində mütləq razılaşma olmalıdır. Bura isə 4-ün 4-ədir. Üçüncü otaqdır. Deməli bu həyət evi Türklər qəsəbəsində Şans tibb mərkəzi, bağışlayın, Şans marketinə yaxın bir ərazidir. Çox yaxınlıqdan 33 nömrəli marşrut işləyir. Bura isə deməli mətbəxidir. Mətbəxi hardasa 3-ün 4-ədir. Bax mətbəxini gördünüz. Bura isə yenidən mən sizə qapıdan giriş hissəsini göstərirəm. Bax tex pasportu var qarşıda, yəni görmək mümkündür. Prosta sadəcə olaraq göstərdim. Hamamın ölçüsü 2-nin 3-ədir. Kolonka sistemidir. Bax bu cürdür. Bura isə razdevalkasıdır. Qarşıda həmin ərazidir. Yenidən qapıdan giriş hissəsini, eyni zamanda dördüncü otağı görmək mümkündür. İndi isə bağçasına, eyni zamanda məhəlləsinə çıxıram. Qiyməti 80 min manatdır. Qiymətində mən bildiyimə görə mütləq normal razılaşma olmalıdır. İndi isə bax deməli bağçasında təxminən 30-dan çox ağac növü var. Darvazasını görmək mümkündür. Bax qarşıda darvazasını sizə göstərirəm, yəni qapı küçədən giriş hissəsini. Deməli gördüyünüz parniklərdə nanə yetişir hal-hazırda. Pa faktu 9 sotdur, ancaq sənəddə 8 sotdur. Qiyməti 80 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Badvalı var, yəni bax qarşıda görürsünüz. İndi isə evin xarici görünüşünü sizə göstərirəm. Bax belə bir həyət evinin qiyməti 80 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.